Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 18 may 2024 tarixində 4-cü siniflər üçün keçirilmiş monitor keçirilmiş rezə sualların izahını paylaşacağım. 31-də deyir ki, boş xanaya uyğun ədədi müəyyən edin. Deməli, 4-də 3 dəqiqanın neçə saniyə bərabər olduğunu soruşur. 1 dəqiqə 60 saniyə olduğuna görə 4-də 3-ü vururuq 60-a. İxtisara baxırıq. 4-dən 64-də ixtisar gedir. 1 burada, 15 burada qalır. 3-ün 15-ə vuranda 45 saniyə. Deməli, 4-də 3 dəqiqə 45 saniyə bərabərdir. Doğru cavab B variantı. 32-də indi saat 18 tamamdır. Saatın əqrəblərinin əmələ gətirdiyi bucaq neçə dərəcədə soruşur. Buradan da şəkildən göründüyü kimi, saatin əqrəbləri bu şəkildə bir bucaq əmələ gətirir. Bu da bildiyimiz kimi açıq bucaqdır. Açıq bucağın dərəcə ölçüsü 180 dərəcəyə bərabərdir. Doğru cavab A variantı. 33-də deməli veribdir ki, 947371 ədədindəki 4 rəqəminin mərtəbə qiyməti aşağıdakılardan hansıdır? 4 deməli burada yerləşir. Baxaq mərtəbə qiymətinə. Təklik, onluq, yüzlük, minlik, 10.000-lik. Deməli 4 dənə 10.000-lik var. 4 10.000-likdir və bu şəkildə olacaq. Doğru cavab D variantı. Növbəti 34-də deyir, əl aldığı kitabları 5 rəfə bərabər sayda yığdı. Hər rəfdə 7 kitab oldu. Əlinə neçə kitab aldığını hesablamaq üçün hansı ifadədən istifadə etmək lazımdır? Hər rəfdə 5 dənə rəfdir. Bu şəkildə 1, 2, 3, 4, bu da 5 deyək. Və hər rəfdə də 7 dənə kitab var. Bax, bu şəkildə. Və buradakı cəmi kitabların sayını tapmaq üçün təbii ki, 5-i 7-yə vurmalıyıq. O da 35 dənə kitab olur. Doğru cavab B variantı. Növbəti 35-də aşağıdakı rəqəmlərdən hansı 9963 kiçikdir, 9009 burada A verib, 5 ifadəsində A-nın yerinə yazıla bilər. Bu rəqəmin, bu rəqəmdən böyük olması üçün, deməli A-nın yerində duracaq ədədlər, bax burada 6-dan böyük olmalıdır. Bu ola bilər deməli, 6-ın özü də olsa böyük olacaq, çünki burada 3-dür, burada 5-dir. Ona görə 6-ın özünü də ala bilər. O, bu olacaq 9963, kiçikdir 9965. Doğrudur da. Deməli, A-nın yerində 6 ola bilər. Bura bərabər işarəsi qoyum. 6 da ola bilər, 7 də ola bilər, 8 də ola bilər, 9 da ola bilər. Ha, bu rəqəmlərdən hansı yazıla bilər soruşur. Variantlara görə bir dənə 6 burada ola bilər. 5, 4, 3 ola bilməz. Baxaq növbəti testlərə. 36-da deyir, toplananlardan biri 136, digəri isə 6-nın 8 qatı olarsa, cəmdən 43 var, kiçik olan ədəd neçədir? Toplananlardan biri 136-dır, üstə gəl, ikinci toplanan 6-nın 8 qatıdır. 6-nın 8 qatı demək, 6-nın 8-də vurmaq deməkdir, vururuq 48-ə. Görək, cəm neçə eləyir? 14 bir yadda, 184. Deyir ki, cəmdən 43 var, kiçik olan ədəd. 184-dən çıxırıq, 43-ü olur 141. Doğru cavab 141, B variantı. 37-də aşbaz bidondakı 4,5 litr südün 1,2 litrindən şirniyyat hazırladı. Qalan südün bir hissəsini hər birinin tutumu 500 ml olan 4 qaba töküb soyuducuya qoydu. Bidonda neçə litr süd qaldı? Deməli 4,5 litr süddən 1,2 litr işlətdi. Gəlin görək nə qədər qaldı. 4,5-dən 1,2 çıxıram. Baxırıq ki 3,3 litr qaldı. Qalan südün bir hissəsini, hər birinin tutumu 500 ml olan 4 dənə qaba tökdü. Baxaq görə neçə, nə qədər işlətdi 4 qaba tökəndə. 500 ml-i 4-ə vururam, olur 2000 ml. Bir deməli, litrimiz 1000 ml-dir də, onda 2000 ml 2 litrə bərabərdir. Deyir, bidonda neçə litr süd qaldı. Deməli, 2 litrini qablara töküb soyuducuya qoydu. 3,3 litr süd var idi bidonda. 3,3 litrdən çıxıram 2 litri xaldinka qoyduğunu və 1,3 litr deməli bidonda süd qalıbdır. Doğru cavab D variantı. 38. Hesablayın və müqayisə edin. Birinci verib 10.4 üstə gəl 10.1. 10.4-ün üstünə 10.1 gələndə eləyir 10.5. Bunu hesabladıq. Digər tərəfi hesablasaq 4,9-dan 4,6 çıxanda eləyir deməli 0,3. 10.5 isə 0,5 deməkdir. Təbii ki, 0,5 0,3-dən böyükdür. Ona görə də doğru cavab olur B variantı.
39. Boşxananın yerinə uyğun gələn variantı seçin. Müqayisə eləməliyik deməli. Gəlin birinci buranı hesablayaq. Fərqimiz olur 0, 0, 0, 2, 2000 böldü. Ha, burada vur 0 varsa elə bu ifadə birbaşa 0-a bərabərdir. Heç hesablamağa ehtiyac yoxdur. Yəni 0-ı nəyə vursan 0 edəcək də. Təbii ki, burada da bölmədə hər hansı bir ədəd alacağım. Böyük olacaq. Yəni də bölək 5, 48-in içində 9 dəfə, 30-un içində 6 dəfə. Təbii ki, 0 kiçik olacaq 596, yəni müqayisə işarəmiz bu şəkildə olacaq. Doğru cavab D variantı. Növbəti 40-da deyir ABC bucağının tərəflərinin ayırdığı rənglənmiş hissə dairənin altda bir hissəsidir. ABC bucağı neçə dərəcədir? Deməli, dairənin altda bir hissəsidirsə, bütöv dairəmiz 360 dərəcədir. Gəlin görək 360 dərəcənin altda bir hissəsi neçə dərəcədir? 360-ın altda bir hissəsi 60 dərəcədir. Deməli, bu qövs 60 dərəcə olduğuna görə ABC bucağı da olacaq 60 dərəcə. Doğru cavab C variantıdır. Növbəti 41-ə baxaq. 41-də deyir ki, xətti diaqramda ata və ananın aylıq gəlirləri təsvir edilmişdir. Hər ay ata anadan 500 manat çox gəlir əldə etmişdir. Yox, hansı ay soruşur? Hə. Hansı ay ata anadan 500 manat çox gəlir əldə edib? Gəlin baxaq. Yanvar ayında deməli, ana qara ilə işarə olunur, ya göylə, ata da qırmızı ilə. Deməli, yanvar ayında anan 400 manat, ata isə 500 manat, 400-600 arası 500 manat gəlir əldə edib. Deməli, atanın anadan artıq gəliri 100 manat. Yanvar ayı deyil. Fevral ayında baxıram. Ana 800, ata isə 1000 manat əldə edib. Fərqimiz nə qədərdir? 1000-dən 800 çıxanda 200. Bunu da soruşmur deməli. Bu da deyil. Mart ayında ana 400-600 arası 500 gəlir əldə edib. Ata isə 700 gəlir əldə edib. 700-dən 500 çıxanda 200 manatdır. Fərq bu da deyil. Aprel ayında baxıram, ana 700 manat, ata isə 1200 manat gəlir əldə edib və təbii ki, 1200-dən 700-ü çıxanda fərqimiz olacaq 500. Yəni, aprel ayında ata-anadan 500 manat artıq gəlir əldə eləmiş olur. Doğru cavab C variantı. Növbəti 42-dən düzbucaqlı formasındakı xalçanın uzunluğu 4 metr, sahəsi isə 8 kvadrat metrdir. Xalçanın enini soruşur. Düzbucaqlıdır. Düzbucağının sahəsi eni vurulsun uzunluğu hasilinə bərabərdir. Bu şəkildə düz durumuz. Uzunluğunu bilirəm 4-dür, sahəni bilirəm 8-dir, enini tapıram. Yerinə qoyuruq da elə bil ki, uzunluq 4, sahədə 8. Buradan A, yəni düzbucaqlının eni nəyə bərabərdir? 8 bölü 4, 2. Doğru cavab B variantı. Növbəti 43-də deyir ki, A 175 qram, B 270 qram olarsa, kütlələri bərabər olan kisələrin birinin çəkisi nə qədər olar? A-nı veribdir, xunu verib, B-ni də veribdir. A-dan neçə dənə var? 3 dənə deməli A-dır, 2 dənə də B-dir. Gəlin görək bu hissədə, tərəzinin bu gözündə nə qədər çəki var? Yəni çəkdə deyək ki, daş deyək də. 175-dən 3 dənədir. A-dan 3 dənədir. Vururam 3-ə, üstünə gəlirəm. B-nin biri 270 qramdır. B-dən də 2 dənədir. Vururam 2-yə və toplayıram. Görək tərəzinin bir tərəfində nə qədərdir? Bu hansıdır? Aha. Deməli, 175-i 3-ə vururam. 15, 1 yadda, 21, 22, 2 yadda. Bu da 5. Üstə gəl. 540 bərabərdir. Nə qədər eləyir? 1065 qram, deməli tərəzinin sağ gözündə kütlə var. Sol gözündəki kisələrin çəkiləri bir-birinə bərabərdir. 3 dənə kisə var. Bir dənəsinin çəkisini tapmaq üçün təbii ki 1065 qramı bölürük 3-ə. Baxaq, onu içində 3 dəfə 9, 16-nın içində 5 dəfə 15, 15-in də içində 5 dəfə. Deməli bir dənə kisənin çəkisi 355 qramdır. Doğru cavab D variantı. 44-də şəkildə O nöqtəsi dairənin mərkəzidir. A, O, C üç bucağının növünü müəyyən edin. Bizdən soruşur. Deməli, O mərkəzdirsə, təbii ki, A, O ilə O, C radiuslardır. Və çevrənin bütün radiuslar bir-birinə bərabər olur.
Yəni AO bərabər olur OC-yə. Bu o deməkdir ki, buradakı AOC üçbucağı bərabər yanlı üçbucaqdır. Doğru cavab D variantı. Növbəti 45. Piktoqrama əsasən bir gün ərzində hər növ dondurmadan neçə ədəd satıldığını müəyyən edin. Deməli, aha, bir dənə kvadratın qiyməti 200-dür. Onda burada bir dənə kvadrat var. Vanilli deməli 200-dür. Bildim. Aha. Vanildə bir dənə kvadrat varsa, vanilli 200. Burada 4 dənə kvadrat var. Neynirik? 4-ü vururuq 200-ə, bir dənəsi 200-ə bərabərdir. 800. Deməli, bananlı 800. Burada 3 dənə kvadrat var. 3-ü vururuq 200-ə. Olur 600. Deməli, çiyələkli 600. Və burada 4 dənə var. 4-ü yenə vururuq 200-ə. Olur 800. Deməli, şokoladlı da 800-dür. İndi baxaq hansı variantdır. Vanilli 200, bananlı 800, çiyələkli 600, şokoladlı da 800. Doğru cavab C variantı. Növbəti baxaq. 46-da 180 dərəcəli bucağın 3-də 2 hissəsinə bərabər olan bucağın hansı növüdür? 180 dərəcənin 3-də 2 hissəsini tapırıq. 180-lə 3 ixtisar edir. 1 burada, 60 burada qalır. 60-də 2-yə vuranda eləyir 120 dərəcə. 120 dərəcəyə bucaq 90 dərəcədən böyük olduğuna görə kör bucaqdır. Doğru cavab B variantı. 47-də çevrənin radiusu perimetri 48 cm olan bərabər tərəfli üçbucağın tərəfinə bərabərdir. Perimetri 48 olan bərabər tərəfli üçbucağın bir tərəfin uzunluğunu tapmaq üçün 3 yerə bölürük. Bərabər tərəfli üçbucağın bütün tərəfləri bir-birinə bərabərdir. Ona görə də 3-ə bölürük və tapırıq ki, bir tərəfin uzunluğu 16-dır. Deməli, bu çevrənin radiusunun uzunluğu 16-dır. Çevrənin diametrini bizdən soruşur. Çevrənin diametri, bax budur. Bir çevrənin diametri 2 yerə bərabərdir. 2 dənə radiusun uzunluğu olan 2 vur 16 olacaq 32. Doğru cavab A variantı. Növbəti 48-dədir. Gülnarın anası almalı piroq bişirdi. Gülnar piroqun 16-da 3 hissəsini, qardaşı 16-da 2 hissəsini, kiçik bacısı isə qardaşının yediyi qədər piroq yedi. Piroqun hansı hissəsi qaldı? Gülnar 16-da 3 yeyib. Qardaşı 16-da 2 yeyib. Kiçik bacısı isə qardaşının yediyi qədər, yəni 16-da 2 hissəsini yeyib. Toplasaq, 16-da 7 hissəsi yeyilibdir. Qalanı soruşduğuna görə 1-dən çıxırıq 16-da 7-ni. O da olur 16-da. Bunu 16-da 16 kimi yazsaq, 16-dan 7 çıxanda sürətdə qalacaq deməli 9. Deməli, 16-da 9 hissəsi qalıbdır. Doğru cavab D variantı. Baxaq növbəti səhifəyə. Növbəti tapşırıqda 49-da deyil, avtomobil 320 km uzunluqda olan yolu 4 saata gedir. O sürətini 40 km saat azaltsa, həmin yol neçə saata qayıdar? 320 km yol 4 saata gedirsə, biz bilirik ki, gedilən yol bərabərdir, sürət vurulsun zamana. Yəni, buradan sürəti tapmaq üçün gedilən yolu zamana bölmək lazımdır. Gedilən yol 320-dir. 320-ni 4-ə bölürəm və tapıram ki, sürəti deməli 80-dir. Sürət deməli 80 km saat. Sürətini 40 km saat azaltsa. Sürət 80 idi. 40 km saat azaltdı. Oldu 40. Yeni sürəti oldu 40 km saat. Bizə deyil, həmin yolun neçə saata qayıdar? Həmin yolun uzunluğu 320-dir. Yolun uzunluğu dəyişmədi. İndi zamanı tapıram. Bax, buradan zamanı tapanda da yenə də eyni qayda ilə zaman da bərabərdir gedilən yol bölünsün sürətə. Deməli, zamanı tapmaq üçün gedilən yolu, yəni 320-ni bölürəm 40-a. Bu da eləyir 8 saat. Deməli, 8 saata qayıdar. Doğru cavab C variantı. 50-də deyir, ananın cəmi 36 oyuncaq maşını var. Dairəvi diaqramda bu maşınların rənglərinə görə bütün maşınların hansı hissəsini təşkil etdiyi təsvir olunub. Anarın hər rəngdən neçə maşını var? Deməli, 36 dənə oyuncağın 3-də 1 hissəsi qırmızıdır. 36-nın 3-də 1 hissəsini tapıram. 36-nın 3-də 1-də 12 dənə qırmızı maşını var. 4-də 1 hissəsi göydür. Deməli, 36-nı vururam 4-də 1-ə. Qırmızı yəni narıncıdır bu. 36-nı 4-də böləndə 9 dənə deməli göy maşını var. 6-da 1 hissəsi sarıdır. 36-nın 6-da 1 hissəsini tapıram. Yəni 36-nı 6-ya bölürəm.
Deməli, 6 dənə sarmaşdı var. 36-nın 4-də 1 hissəsi yenə bozdu. 36-nın 4-də 1-də 9 dənə bozmaşdı var. Baxaq. Deməli, 6 sarı, 9 göy, 9 boz, 12 dənə narinci. Doğru cavab B variantı. 51-də deyir, hər birində eyni sayda düymə olan 5 qutudan cəmi 75 düymə var. 7 belə qutudan neçə düymə olar? Hər birində eyni sayda olduğuna görə, gəlin görək, hər qutudan neçə düymə var? 75-i bölürəm 5 yerə. 75-i 5-ə böləndə 15. Deməli, hər qutuda 15 dənə düymə var. 7 belə qutudakı düymələrin sayını tapmaq üçün, deməli, 15-i vururam 7-yə. Bu da olur 105. Deməli, 105 dənə belə düymə var. Doğru cavab A variantı. 52-də deyir, anar kağızdan kəsdiyi və hər birinin sayısı 25 kvadrat santimetr olan 2 kvadratı yan-yana qoydu. Anın düzbucağının perimetrini bizdən soruşur. Hər birinin sayısı 25-dir. Buranın da sayısı 25-dir. Buranın da sayısı 25-dir. Kvadrat da var da bunlar. Ayrı-ayrı vaxtda kvadrat da var. Gəlin görək tərəfi nə qədərdir. Kvadratın sayısı bilirik ki, tərəfinin kvadratına bərabərdir. Yəni A buraya bərabərdir. A burayı 25-dirsə, tərəf burada neçədir deməli? 5-dir. Tərəfimiz 5 olduğuna görə 5 bura, 5 bura. Bu da eyni qaydada 5, 5. Bax, bu şəkildə. Onda düzbucağının tərəfləri necə olur? Bax, bu düzbucağının tərəfləri 5 n olur. Uzunluğu da 5 üstə gəl 5, 10 olur. Bizdən bunun perimetrini soruşur. 2 vurulsun, düzbucağının perimetri 2 vurulsun, n üstə gəl uzunluğu hasilindən hesablanır. 2 vurulsun 15, o da olur 30. Doğru cavab olur, deməli, 30. 30 A variantı. Baxaq növbəti 53-ə. Mən göstərim tam belə. Aha. Növbəti 53-cü sualda deyir, bölən 65, qismət 20, qalı 45 olarsa, bölünə neçə? Bölünəni bilmirəm. Bölən 65-dir, qismət 20-dir, qalı da 5-dir. Deməli, bölünəni tapmaq üçün qisməti vururuq bölənə, üstə gəlirik qalığa. Hesablayaq, 20-ni 65-ə vuranda, deməli, 1300, 1300 üstə gəl 5 olacaq, 1305. Bölünən, deməli, 1305-dir. Doğru cavab B variantı. Növbəti sual deyir, koordinat şəbəkəsində verilmiş üç bucağın təpə nöqtələrinin koordinatlarını yazın deyir. Baxaq, A nöqtəsinin koordinatı. Birinci, x-in qiyməti yazılır. Qeyd edir, sonra y-in. X-in 1-dir, y-in 6-dir. Yəni, birinci apsis, sonra ordinat yazılır. B-nin koordinatları 6, belə gəlsək 8. Bir də C-nin koordinatlarını yazaq. C də burada da 6, 1. Bax, belə. Deməli, A 1, 6, B, B 6, 8, 1, 6, 3-4-5-in koordinatlarını yazın. Bir də baxın. B 6, 8. B-də 6, 8 yoxdur axı. C-də isə 6, 1 olmalıdır. 6, 1. 1, 6, 6, 1. Yəqin ki, cavab A variantı olacaq. Amma B-nin koordinatlarını səhv yazıb orada. B-nin koordinatları 6, 8 olmalıdır. Yəni, burada 7, 8 yox, 6, 8 olmalıdır. Bax, aydın görünür ki, 6-dır da. 7-yə gəlib çıxmıb ki, 7-dir buradadır. Orada bir səhvlik var, amma ən çox uyğun gələn variant ilə A-dır. Yəqin ki, doğru cavab da A variantı olacaq. Belə, sərfədə düzəltdik yəni. 55-də deyir ki, müqayisə edin. Gəlin, yazaq. Bax, birinci bu tərəfi hesablayaq. 1000 üstə gəl. 1000 kiloqramdır. Bu isə tondur. Biz ancaq eyni ölçü aidlərini bir-birinlə toplaya çıxa bilərik. Ona görə də 5-də 2 tonu kiloqrama çevirməliyik. 1 tonumuz 1000 kiloqram olduğuna görə 5-də 2-ni vururam 1000-ə və kiloqrama çevirmiş oluram. 5 ilə 1000 ixtisar gedir. 200 burada qalır. 2-ni 200-ə vuranda 400. 400-ün üstünə də 1000 gəlirəm. 1400. Tapdım ki, bu hissə 1400-dür. İndi gəlin ikinci yerdə duran hissəni hesablayaq. 1800-dən çıxıram. Bunu kiloqrama çevirirəm. 5-dən 5-də 2 tonu. Əvvəlcə bunu çevirməliyəm düzgün olmayan kəsirə. 5-i vururam 5-ə 25, üstünə 2 gəlirəm 27.
Vururam. 1 tonumuz 1000 kilogramdır. 1000'e. İxtisar eləsək. 200 qalır burada. Olur. 5800'dən çıxıram. 27'ni 200'e vuranda. Eləyir deməli. 5400. 5800'dən 5400 çıxanda 400. Bu isə 400. Bir tərəf deməli. Sol tərəf 1400. Sağ tərəf isə 400 alındı. Müqayisə olacaq. Bax bu şəkildə ki 1400 daha böyük olur. 1400 böyükdür, 400 olur cavab C variantı. Növbəti 56'dan 5 kg şaftalıdan 2 litr meyvə şirəsi alınır. 16 litr meyvə şirəsi hazırlamaq üçün neçə kilogram şaftalı lazımdır? Deməli 5 kg-dan 2 litr meyvə şirəsi alınırsa, 16 litr meyvə şirəsi almaq üçün bizə neçə kilogram şaftalı lazım olduğunu, şaftalı lazım olduğunu soruşur. Bunu tapmaq üçün 5-i 16-ya vururuq. Bölürük 2-yə və tapırıq ki, bizə neçə kilogram şaftalı lazımdır. İxtisar aparsaq 8, 8 də 5-ə vuranda 40 kilogram. Deməli, bizə 40 kilogram şaftalı lazımdır. Belə. Baxaq, növbəti tapışırıq. Sinif nümayəndəsi seçkisində hər namizədə verilən səslərin sayı sütunlu diaqramda göstərilmişdir. Diaqrama görə 57-58-ci suallara cavablandırın. Aha. Hər namizədə verilən səs sayıları sütunlu. Aha. 57-də deyir, sinif nümayəndə kim seçildi? Göründüyü kimi Nuraya ən çox adam səs veribdir. 12 nəfər səs verib. Deməli, sinif nümayəndəsi Nuray seçiləcək. Doğru cavab A variantı. 58-ci isə deyir ki, səs vermədə cəmi neçə şagird iştirak etmişdir? Gəlin hesablayaq. Səs vermədə cəmi neçə şagird iştirak etmişdir? Bizə sinif nümayəndə seçkisində hər namizədə verilən səs bizdə burada neçə şagirdin iştirak etdiyi soruşulur. Yəni neçə namizəd soruşulmadığına görə biz şagirdlərin sayını tapmalıyıq. Baxırıq ki, 6 nəfər Aylinə səs verib. 6 üstəgəl. Fəridə 8 nəfər səs verib. Üstəgəl. Nuraya 12 nəfər səs verib. Üstəgəl. Buna baxın. Mələyə. Hara gəlb düşür. 6-ya düşür. Nailə. 6 nəfər səs verib. Akifə isə bax, burada 4 nəfər səs verib. Görə neçə şagird iştirak edib səs vermədə. 14, 14-ün üstünə 12 gələndə 26, 26-ün üstünə 6 gələndə 32, 32-ün üstünə də 4 gəlirəm 36. Deməli, səs vermədə 36 şagird iştirak edib. Belə. O da yazıram 36. Növbəti 59-da deyir, 27 il əvvəl Aysel'in 14 yaşı var idi. 7 il sonra Aysel'in neçə yaşı olacaq? 27 il əvvəl Aysel'in 14 yaşı var idisə, gəlin görə indi Aysel'in neçə yaşı var? 14-ün üstünə gəlirik. 27 il. 27 il keçəndə hər il yaş 1 vahid artırdı. 11, 41. İndi deməli 41 yaş var. Bizdən 7 il sonraki yaşını soruşduğuna görə 41-ün üstünə də 7 gəlirik görə 7 il sonra neçə yaş olacaq? 48 yaşı olacaq. Növbəti 60-da 7 kilogram fındıq 84 manatdır. 184 manatda neçə kilogram fındıq almaq olar? 7 kilogram fındıq 84 manat isə 84-ü bölürəm 7-yə. Görək 1 kilogram fındığın qiyməti neçə manatdır? 12 manatdır. 1 kilogram fındıq 12 manatdırsa 180 manata neçə kilogram fındıq alar tapmaq üçün 180 manatı bölürəm 12 manata. Görək neçə kilogram fındıq düşür? 1, 12, 60, 60-ın içində də 12, 5 dəfə. 15. Deməli 15 kilogram fındıq ala bilər. Belə, deməli, bugünkü monitorikdə iştirak edən vəziyyət suallarının izahını paylaşdım. Bu videomuzda bu qədər. Sağ olun.